yuxuda maşın sürmək iş həyatında uğur deməkdir. Yuxuda maşın sürmək bəzən xəstəliyə, itkiyə yozulur. Əgər yuxuda maşın sürməyi öyrənirsinizsə, deməli real həyatda da nələrsə öyrənəsiniz. Yuxuda sürücülük vəsiqəsi olmadan maşın sürmək real həyatda daha yaxşı bilmədiyiniz işlə məşğul olacağınızı bildirir. Yuxuda ağ rəngli maşın xoş hadisələrə işarədir. Yuxuda gördüyünüz maşın bahalidirsə, deməli maddi sahədə uğur olacaq. Əgər siz yuxuda maşın sürməyi öyrənirsinizsə, bu sizin yeni sənətə yiyələnəcəyinizə yozulur. Yuxuda maşın almaq xoş hadisələrə yozulur, amma maşın satmaq həyatınızda xoşa gəlməz hadisələrə işarədir. Yuxuda sinik maşın da uğursuzluq əlamətidir. Yuxuda sadəcə olaraq maşın görürsünüzsə, səyahət xoş səfərlər deməkdir. Yuxuda hərəkət edən maşın görmək işlərinizin tezliklə qaydasına düşməyinə, hərəkətsiz avtomobil görmək isə işlərinizdə azalmalar işarədir. Yuxuda aynan maşın iş həyatında yaxşılaşmaya və yaxud da sonunda rahatlıq olan yeni işə işarədir. Yuxuda avtomobil görmək bulanışığı ilə bağlı xəyalın bir əlamətidir. Bir xəyalda maşına minməyiniz böyük bir mövqeyə çatmağınızı göstərir. Yuxuda maşından çıxmaq bu vəziyyətin əksidir. Bir yuxu maşında sürmək də insanın yaxşı bir övlad sahibi olacağını işarədir. Yuxuda maşına mindiyini görmək bir daha dövlət xadimlərinin əldə edəcəyi ləyaqəti və yüksək bir şərəfi ifadə edir. Yuxuda avtomobil qəzası görmək isə böyük bir vəzifə sahibi olmağınızın xəbərçisi ola bilər. Yuxuda maşın istifadə etdiyini görmək işində uğurlu bir menecerdir. Dövlət məmuru və ya işçi deyil, ictimai bir adamdırsa, o, onların sevildiyini və hökumətlə işlərində vasitəçi rolunu oynayacağını bildirərdi.